Sən karyerana nəzər yetirəndə elə görünür ki, əsasən xarici klublarda oynamısan. Belə cavan yaşlarda legioner olmaq çətin deyilmi? Heç bir çətinliyi yox idi. Sadəcə bu bir necə deyim, yol idi, şans idi, açıldı mənə. Mən də getdim, çox uğurlu alındı. İnşallah Interdəyəm. Interin uğurları üçün çalışacağam. İnşallah deyərdim ki, vəziyyət elə də yaxşı deyil Interin. Amma əl-ələ verib komandanı bu vəziyyətdən çıxardacağıq inşallah. İnşallah. İlk xarici klubun Moldova Mirsami komandası olub. Necə oldu ki, bu kluba keçmişsən və Mirsamidəki karyera haqqında bizə biraz məlumat ver. Moldovada nə oldu? Menecerimə təklif gəldi. Belə bir variant var. Mən də bu təklifi qəbul elədim. Moldovaya getdim. Elə oldu, mən komandaya gedəndə orada təzə Almaniyalı baş məşqçi gəlmişdi, Rainer Zobel. Demək olar ki, getdiyim gündən bütün oyunları əsas heyətdə oynadım, 90 dəqiqə. Sonra milli ilə Dubayda təlim məşq toplantısındaydıq. Oradan Antalya getdim, komanda ilə, Minsami ilə. Orada yoldaşlıq görüşü oynadıq. Həmin yoldaşlıq görüşündə Petrolun menecerləri oradaydı. Və baxdılar, belə özüm də təəccübləndim. Birinci hissədən sonra baş məşqçi mənə əvəzlədi. Soruşdum, niyə də oyunum yaxşı alınır? Və dedi ki, belə Petrolun menecerləri səni bəyənib, Petrol da görmək istəyirlər. Mən də o klub haqqında, Rumıniya çempionatı haqqında məlumatım var idi. Mən də heç fikirləşmədən bu təklifi qəbul elədim. Şükür Allaha ki, Rumıniyada demək olar ki, istədiyim nailiyyətlərin hamısını əldə elədim. İnşallah bu uğurun davamı Interdə gəlir. İnşallah. Amma etiraf etmək lazımdır ki, Rumıniyada rəqabət tərəfindən Mirsami səviyyəsində komanda deyil, daha güclü bir klubdur və məhz buna görə sən əsasən ehtiyatda qalırdın. Bu dönəm haqqında, ümumiyyətlə, Rumıniyadakı karyera haqqında biraz geniş məlumat verirsən. Mən orayla Petrol klubu ilə 3 illik müqavilə bağlamışdım. Yəni mən ora gedəndə də mənə klubda olan təcrübəli futbolçular da demişdilər ki, yəni burada biraz çox çətindir. Yəni gələn kimi əsas heyətə düşmək, cavansan bu yaşda, yəni biraz çətinliklər olacaq, amma dözmək lazımdır. Yəni elə olurdu ki, ehtiyatda qalırdım, elə olurdu bəzi oyunları oynayırdım, amma ehtiyatda qalmağım normal idi. Çünki mənim 20 yaşım vardı. Mənim amplamda oynayan futbolçu Portuqaliya milli komandasının futbolçusu idi, həm də komandanın kapitanı idi. Mən məcbur idim gözləməyə. Sadəcə mənim elə bir yaş dövrümdür ki, yəni mən ancaq oynamalıyam. Yəni elə bir yaşım yoxdur ki, deyim, hə, oturum, burada pulumu qazanım və yaxud da başqa bir şey. Sırf oynamağa görə Azərbaycana qayıtdım. Burada belə bir limit var, 21 yaşlı futbolçu 90 dəqiqə meydanda olmalıdır. Yəni buna görə Rumıniyada deyərdim ki, karyeram yaxşı oldu, Rumıniya kubokunu qazandıq, Rumıniya birinci medalını qazandıq. Sadəcə ayrılmağımın səbəbi bəzi yerlərdə də dedilər, Elhad ki, Petroldan qovulub və yaxud da başqa bir şey. Mən klubdan nə qovulmuşdum, nə də baş məşqçi məni orada saxlamaq istəyirdi. Sadəcə kontrayla söhbətim oldu, kontrayla danışdım və qarşılıqlı şəkildə razılığa gəldi ki, yəni başqa bir kluba keçin. Adətən bizdə elə rəy yaranır ki, Azərbaycanlı futbolçular xaricə üz tutmağı xoşlamırlar. Lakin sənin misalında biz bunun əksini görürük. Bu sahədə təcrübə olan bir insan kimi yerli futbolçuları xaricdə oynamasına məsləhət verə bilərsən? Əlbəttə məsləhət verərdim. Orada olan, necə deyim, həm məşqlər baxımından, həm səviyyə baxımından, həm stadionların, necə deyim, o ajotajı yaşamağa. Demək olar ki, bizim oyuna hər oyun ən azı 15 min azarkeş gəldi, ən zəif oynadığımız komandanın. Orada insan tamam özünü başqa cür professional hiss eləyir və öz üzərində daha çox işləyirsən. Futbolçu orada necə professional olmalıdır, necə yaşamalıdır, hamısını çox gözəl bilir. Bəs Petroldan ayrılandan sonra Inter'ə keçmişsən. Bilmək istərdik, keçidin necə baş tutdu? Keçidim, sözün açığı menecerin vasitəsilə gəldi. Mən də fikirləşmədən qəbul etdim. Çünki komandanın bütün hər şeyi məni qane edir. Həm komandanın şəraiti, həm baş məşqçi, həm futbolçular. Yəni burada təzə olsam da xoşbəxtəm, yəni narahatçılığım yoxdur. Artıq ikinci həftədir ki, Inter'ə qoşulmuşsan. Bilmək istərdin, yeni komandada adaptasiya prosesi necə keçir? Uyğunlaşa bilirsən bu komandaya? Çox deyərdim 100% uyğunlaşmamışam, amma yəni az da olsa komandaya uyğunlaşmışam. İnşallah çalışacağam ki, komandama ən azından xeyir verim. Yəni bunun üçün gəlmişəm Inter'ə. İnşallah Bakı ilə bizi çətin oyun gözləyir. O oyuna hazırlaşırıq. Yəqin ki, bu, necə deyim, uğursuzluq seriyasının son qoyarıq. İnşallah.
Hazırki komanda yoldaşlarından daha əvvəl kimi tanıyırdın? Hansı yerli ola bilsin legioner futbolçuları məsələn? Legioner futbolçulardan tanımırdım, amma yerli futbolçulardan Sami, Ruslan Əmircanov, Asif, yəni Səlahət milli komandada bir yerdə. Onlarla yəni Interdə olmamışdan da qabaq münasibətim var idi. Biz səni universal futbolçu kimi tanıyırıq. Lakin özün hansı amplada da daha çox oynamağı xoşlayırsan? Hansı mövqedə özünü daha rahat hiss edirsən? Mən demək olar ki, Petrol'da 3 mövqedə oynadırlar. Həm sağ zaşitnik, həm zaydni zaşitnik, həm apornu. Yəni mənim üçün fərqi yoxdur. Mən baş məşqçi harda məsləhət görsə orada da oynamağa hazıram. Amma deyərdim ki, bu bir ili, son bu bir ili deyərdim ki, mərkəz müdafiəsi kimi oynamışam. Interin çalışdırıcısı xəbər çıxardığı ilə münasibətin necədir və ümumiyyətlə bu baş məşqçi barədə nə deyə bilərdin? Bu baş məşqçi barədə yəni futbolçu kimi hamı tanıyır, futbolçu kimi necə futbolçu olub, məşqçi kimi də az da olsa yəni Azərbaycanda uğurları olubdur. Mən yenə deyirəm, mən o məşqçi ilə bu komandaya gəlməyimin də səbəbi baş məşqçinin professional olmalıdır. Yəni professional olmayan baş məşqçi, necə deyim, başqa mentalitetdə olan baş məşqçi, yəni mən fikirləşirdim ki, mənim xarakterimə yəni uyğun gəlməyəcək. Yəni bunların hamısını o baş məşqçidə gördüm. Özüm də fikirləşirəm ki, yəni dünyada səviyyəli klublarda oynayıb, yəni dünya görüşlü bir baş məşqçidir. İnşallah yaxşı olar. Sənin fikrincə azərkeşlərimiz bu il, bu mövsüm komandamızdan hansı nəticələri gözləməlidirlər? Sözün açığı qabaqcadan nəsə demək biraz çətindir, amma yəni 6 oyunun 5-ini məğlub olmuşuq. Yəni vəziyyət elə də tabelaya baxanda çox ürək açıcı deyil, amma bundan sonra inşallah Bakı oyunu gəlir. Bütün fikirlərimiz yəni Bakı oyunda qələbə qazanmaqdır. Çalışarıq ki, həm azərkeşləri, həm klub rəhbərliyini, həm baş məşqçini razı salaq. Daha əvvəl də milli komanda da çıxış etmişsən və ümumiyyətlə son toplanışda da dəvət olmuşsan, son oyunlarda da iştirak ərzəsində belə demək olmuşsan. Necə fikirləşirsən Inter və legioner həyatı son qoyandan sonra, Inter gələndən sonra yığmaya sənə yenidən cəlb edəcək və dəvət göndəriləcəkmi sən? Yəni bu haqda mən deyə bilmərəm, çağıracaqlar, çağırmayacaqlar. Bu yenə də millinin baş məşqçisi var. Milli heç bir futbolçu üçün daimi yəni, iş yeri deyil. Yenə deyirəm, çağırsalar əlimdən gəldiyi qədər milli üçün kömək eləməyə hazıram. Ən əsası birincisi odur ki, klubumda daim oynasam, inşallah inanıram ki, milliyə yenidən dəvət alaram.